Salam dostlar, Filmaça hoş gəlmişsiniz. Bugün mən Qarabağ müharibəsindən bəhs edən bir erməni filmindən, Ermənistan filmindən bəhs edəcəm. Söhbət Mariya Sarkisyanın Mayak filmindən gedir. Film Qarabağ müharibəsi dövründə keçən bir hadisədən bəhs edir və bu videonu sona qədər izləsəniz, ermənilərin, ümumiyyətlə Ermənistanda yaşayan insanların Qarabağ müharibəsinə necə baxdığını filmdə göstərən maraqlı bir nüans var, onu da sizlə bölüşəcəm. Bu videoyu ona göre de sona göre izlemeyiniz tövsiye edilir. Beləliklə başlayırıq. Mayak filmi 2006-cı ildə çəkilib və Rotterdam Film Festivalının dəstəyi ilə çəkilib. Ümumilikdə siz filmin ümumiyyətlə rejissorun kim olduğunu düşünürsən. Rejissor bir qadın rejissordur. Ümumiyyətlə mən belə bir ayrımı sevmirəm. Qadın rejissor, kişi rejissor, amma hekayənin özünə də müəyyən qədər təsiri olduğu üçün bunu vurğulayıram lazım olduğu anlarda. Mariya Sarkisyan 1980-ci ildə anadan olub və 2018-ci ildə xərçəngdən vəfat edib və filmin hekayəsi bundan ibarətdir ki, bir gənc qız öz ailəsinə, öz babasını və nənəsinin yanına Moskvadan geri qayıdır. Moskvadan geri qayıdır və onları da özü ilə aparmaq istəyir, amma bunda müəssər ola bilmir, çünki müharibə başlayır. Müharibə başladığı üçün də o orada ilişib qalır, dəfələrlə gedir avtovağzala, dəfələrlə gedir müxtəlif yerlərə, amma axırda nəticə olaraq əldə edə bilmir və məcbur olaraq həmin ərazidə yaşamağa başlayır. Ümumiyyətlə, müharibənin içində yaşamağa başlayır. Filmdə radiodan daim müharibə haqqında xəbərlər gəlir, insanların öldüyü və yaralandığı deyilir. Bundan əlavə televizorda da müəyyən şeylər göstərilir ki, bu da müharibəyə aiddir. Mən həmin televizorda göstərilən şeyə qayıdacağım, çünki çox maraqlı bir nüans var orada. Filmin öz incəsənət tərəfindən dəyərləndirsək, yəni birinci bunun siyasi yoxsa sırf incəsənət tərəfindən dəyərləndirilməsini eləmək istəyirəm. Rejissorun ortaya qoyduğu stilistika həqiqətən də çox maraqlıdır. Ümumiyyətlə, onu Tarkovskiyə bənzədənlər var. Belə başa düşürəm ki, Tarkovski bütün bu Qafqazın, ümumiyyətlə, bütün bu inkişaf etməkdə olan bu Şərqi Avropanın bəlasıdır. Hamı özünü ona oxşatmağa çalışır və həqiqətən də elə bir problem görürük. Problem deməyim, yəni oxşarlıqlar görürük. Film müəyyən dərəcədə poetik bir atmosferə sahibdir və bu poetik bir atmosferi yaradarkən məncə uğurlu olmağı bacarıb. Filmdə bəzi detalların istifadəsi də çox maraqlıdır. Məsələn, filmdə iki əsas element var. Filmdə iki əsas təbiət elementi var. Bunlardan biri duman, digərisi isə sudur. Duman və suun istifadə edilmə forması filmin başlanğıcında tamam başqa cür olduğu halda filmin sonuna doğru artıq metaforun özü də dəyişir və metafor yeni bir anlam qazanır. Bu nədir? Filmdə ümumiyyətlə bu nəyi göstərir? Məsələn, duman biz əsasən görmüşük ki, filmdə ümumiyyətlə filmlərdə müəyyənsizliyi, qeyri-müəyyənliyi, vəziyyətin, situasiyanın tam aydın olmamasını göstərir. Burada da həqiqətən elədir, lakin filmin sonuna doğru biz görürük ki, həmin bu müəyyən olunmama məsələsini tamamilə müharibənin müəyyən olma, yəni təbiətin deyil də, müharibənin sanki düşdüyü, müharibənin insanları saldığı vəziyyəti göstərir və bu duman artıq bir təbii dumandan yox, artıq güllələrin, topların dumanına çevrilir. Digər tərəfdən isə su məsələsi. Su bildiyiniz kimi ümumiyyətlə hər zaman şəffaflıqdır, təmizlikdir, ümumiyyətlə saflığı bildirir. Lakin bu filmin əvvəlində bu metafor bu cür qurulduğu halda filmin sonuna doğru bu saflıq tamamilə itir, bu saflıq yerini müharibəyə, qana verir. Burada müharibəyə və qana verməsində isə biz bunu necə görürük? Məsələn, orada bir axan çay və ya kanal var. Biz orada uşaqların həmin kanalda üzən bədənlər gördüyünü görürük. Uşaqlar görürlər ki, burada üzən bədənlər var, ölü insanlar var və onlar çaya düşüb və ya çaya atılıb. Və çaya atıldığı üçün də su artıq çirklənib. Su artıq həyat mənbəyi yox da ölüm mənbəyi kimi göstərməyə başlayır. Həqiqətən də bu maraqlı bir yanaşmadır. Ümumiyyətlə, bir metaforlar dünyasında maraqlı bir yanaşmadır. Ümumiyyətlə, filmdə rejissor bacardığı qədər insani münasibətləri önə çəkməyə çalışır. Siyasətdən uzaq durmağa çalışır. Amma
Biz elə bir dünyada yaşayırıq ki, buradan siyasətdən uzaq olmaq demək olar ki, mümkünsüzdür. Ümumiyyətlə, siyasətə qarışmamağın özü belə bir siyasətə çevrilir. Bu filmdə də biz müəyyən yerə qədər, yəni orada çox nadir hallarda Azərbaycan adı keçir. Çox nadir halda biz görürük ki, orada ümumiyyətlə insanların dialoqları zamanı heç bir Azərbaycanlı haqqında, heç bir başqa birisi haqqında negatif bir şey yoxdur. Ümumiyyətlə, dialoqlarda bunlar yoxdur. Propagandadan uzaq bir filmdir. Çox dərin qatlarda olan propagandalar, çox dərin qatlarda olan məsələlər var. Bu propagandadan uzaq olmasının, yəni bir tərəfdən ona görə onların adından yaxşıdır ki, adamlar bunu dünyaya çıxardılar, biz belə sürsəvərik filan, amma altında yatan məsələlər çox maraqlıdır. Həmin o məsələlərdən biri nədir? Orada müharibə xəbərlərinin daim radiodan eşidilməsi. Bu müharibə xəbərlərinin radiodan eşidilməsi həm də onu göstərir ki, daha doğrusu onu bizə çatdırırlar ki, burada ermənilər daim təcavüzə məruz qalırlar, ermənilər daim öldürülürlər, ermənilər daim müxtəlif işgəncələr məruz qalırlar, onları Azərbaycanlılar mühasirəyə alıblar, Azərbaycanlılar onlara yemək vermir, nə bilim, nə inimir. Bu cür məsələlər qabardırlar və bu məsələlər radio vasitəsilə bizə gəlib çıxır, amma məsələnin digər bir tərəfi də var ki, bu digər tərəfdə bu həmin bölgənin, həmin yerin Azərbaycan ərazisi olduğu, yəni bu fakt Dağlıq Qarabağ, yəni muxtar vilayət olsa da Azərbaycan ərazisidir, hələ işğal olunmuş Azərbaycan torpaqlarını demirəm, onlar da Azərbaycan ərazisidir. Təbii ki, bunlardan söz açılmır, bunlardan heç kim danışmır və bu danışmadıqları əslində çox da təəccüblü deyil, çünki gözlənilən bir şeydir. Yaxşı Azərbaycan filmləri var ki, o filmlərdə biz çox sülhsevər bir hekayə izləyirik, ümumiyyətlə ümumi bir faciəni görürük. Burada da ümumi bir faciə var, amma bu faciənin tək tərəfli olduğunu göstərildiyini görürük. Məncə bu baxımdan bu film yaxşı Azərbaycan filmlərindən axsıyır. Yəni bu filmi o səviyyəyə qoymazdım. Mən ən yaxşı 10 Azərbaycan filmi videom var. Sizə məsləhət görərəm ki, o videomu izləyin. O videoda mən Qarabağ müharibəsi haqqında olan filmləri də həmin siyahıya salmışam. 5-mi ya 4-mü film var. Həmin filmləri mən tam rahatlıqla sizə deyirəm ki, izləyin, çox bəyənəcəksiniz. Digər tərəfdən isə müharibənin digər göstərmə formalarından biri televizordur. Bu televizorda mən çox maraqlı bir kadr gördüm. Bu televizorda gördüyüm kadr nə idi? Deməli, orada nəsə bir oxuyurlar, ifa edirlər filan, belə bir şey görürük. Daha sonra biz orada Ənvər Paşanın şəklini görürük. Ümumiyyətlə, Ənvər Paşa kimdir? Yəni, bu barədə ola bilər ki, məlumatsız olan insanlar var. Ənvar Paşa İsmanlıda olan İttihad və Tərəqqinin əsas üzvlərindən biridir. Daha sonra onlar hakimiyyətə gəliblər Osmanlı dövründə və Osmanlı dövründə hakimiyyətə gəldikdən sonra biz onları görürük ki, o həmin şəxslər 1915-ci ildə ermənilərə qarşı sürgün olur, erməniləri öldürürlər və s. kimi məsələlər ortaya çıxır. Bunları biz tarixdən bilirik. Yəni, bunun təbii ki, bir digər tərəfi, Osmanlı tərəfi də var ki, onlar iddia edirlər ki, burada belə bir şey olmayıb, ermənilər müharibədən, birinci dünya müharibəsində olmağımızdan istifadə edərək bizə qarşı, bizim insanlarımıza qarşı basqınlar törədildi və biz buna cavab olaraq bunu eləmişik. Bu tarixi baxımdan da biraz mübahisəli məsələdir və mən buna ümumiyyətlə girmək istəmirəm. Amma mənim demək istədiyim odur ki, bu filmdə Ənvər Paşanı göstəriblər. Bir kadr olaraq sadəcə biz bunu görürük. Bundan da belə bir nəticə çıxartmaq olur ki, əslində qalsa ermənilərlə Azərbaycanlıların arasında olan konfliktli münaqişəyə ermənilər Azərbaycanlılarla olan konflikt kimi baxmırlar. Onlar türklərlə olan konflikt kimi baxırlar və onların kollektiv yaddaşında, keçmişdən günümüzə gələn yaddaşında yaşanan məsələlər kimi baxırlar və onlar düşünürlər ki, bunu Osmanlı eləyib və Azərbaycan da onlarla eyni şey eləyir və ümumiyyətlə bir düşmən mövqeyinə qoyurlar ki, burada keçmişdən bugünə gələn bir düşmən mövqeyi. Məncə bunun ümumiyyətlə Azərbaycanlılara heç bir dəxlisi yoxdur. Azərbaycanlıların bu söhbətlə qətiyyən məncə əlaqəsi yoxdur. Yəni Osmanlıdır, onlar özləri bilər, bu bizimdir. Yəni əslində qalsa bu həm də bizə tarixi baxımdan ümumiyyətlə bir perspektiv də verir ki, ermənilər Azərbaycanlılara necə baxırlar və ümumiyyətlə necə bir münasibət. Yəni onlar ümumi bir türk anlayışı var, türk anlayışının altında Azərbaycanlılara baxırlar. Amma biz ayrı dövlətlərik, biz ayrı kimliklərimiz var, belə deyim. Məncə bu biraz ermənilərin əslində qalsa
necə kindolu olduqlarını da göstərir. Bilmirəm bu nə dərəcədə siz mənlə razısınız. Təbii ki, hekayənin inkişafı və hekayənin bizə açılması baxımından film zəifdir, film bizə vermir. Amma filmin güclü tərəfi quruluşçu operator tərəfidir. Ümumiyyətlə, filmin bir dili var, həqiqətən də dili var və bu dili kifayət qədər yaxşı istifadə eləyiblər, yaxşı qurublar. Bu tərəfdən film, necə deyim, təqdirə layiqdir. Ortalama bir filmdir. Ortalama bir filmdir. Uğurlu tərəfləri də var, zəif tərəfləri də var. Deyəcəklərim bu qədər idi. Siz nə düşünürsünüz? Sizin izlədiyiniz bu cür erməni filmi varmı? Ümumiyyətlə, varmı? Və ya Azərbaycan filmlərindən sizə görə ən yaxşısı hansıdır? Siz bu məsələlər barəsində nə düşünürsünüz? Mənimlə bölüşsəniz şad olaram. Deyəcəklərim bu qədər idi. Sağ olun, özünüzə yaxşı baxın. Hələlik.